Hə, Fatima, gətirsən qəzetini. Mən belə əkinci qəzet hazırlamışam. Hə, əkinci qəzet nömrəsində nə haqqında yazmışsan? Əkinci qəzet. Elə əkinci qəzet. Hə. İmzanı da çəkmisən burdan. Aha, əla. Yusuf, sən? Atropat haqqında qəzet. Hə, xəritəsini vurmuşsan. Yaxşı. Amma qəzet redaktoru sənsən də, imzanı da qoyardın. Aha, sonra siz hazırlamısınız? Dəftərdədir, hə. Bir baxa. Hə, əslinə qalsa A3-də, A4-də yazsanız daha yaxşı olar. Məlumat yazmışsan. Nədir bu? Qartal haqqında. Hə, olar, olar. Sonra, gətirin, o bizi parta. Gətirin bir-bir, hə. Amin. Amin. Qələbə qəzeti. Ha, qəzetin adı da var sənin, nə gözəl. Məqalələrinə baxın. Hə, özü hazırladı. Quliyev Amin imzası. Hələ özünə təxəllüs də yaza bilərdin, istəsən. Zəfər günü haqqında yazmışsan, əla. Ən qəşəng qəzetlərdən biridir. Hə. Mən kitab kimi eləmişəm. Aa, sən buklet formasını deyirəmişsən, nə gözəl. Dən Aminin səkim Ayşə buklet formasını deyibdir. Amma qəzetin adı əkinçidir, imzanda vardı. Mündəricət vermişsən, səhifə. Nə gözəl, nə gözəl, bir sakit bir dəqiqə. Səhifələrində qeyd eləyibdir. Sonra? Aha, Anastasiya. Kənd təsərrüfat haqqında yazmışsan burada. Həsən bəy Zərdabi haqqında yazmışsan. Səhifələrində qeyd eləmişsən. Sonra iqtisadi vəziyyət Azərbaycanda. Hə, bu da də, biraz da illəri əzbərləyək. Nə gözəl təşəbbüs. Möhtəşəm. Hə, kitab haqqında fikirləriniz. İmzanı, fikirlərinizi bildiyiniz üçün çox sağ olun. Qeyd yeri qoymuşsan, bu da ərəb dilindədir. Hə, ərəb dilindədir, bilirsən özün. Farsa. Hə, yaxşı. Əla, möhtəşəm, bu da möhtəşəm. Sonra kimin var, gətirin görüm. Hə. Bunda mənim əkinci qəzetimdir. Burada sənin də əkinci qəzetindir. Məlumatlarda yazmışam. Həsən bəy Zərdabi haqqında. Aha, bunu haradan tapmışsan bu kadrları? Bunları özüm kitablardan. Nə gözəl, möhtəşəm bax. Nəsibə Zeynəlova, Öcələnə filmindən, Azərbaycan filmlərindən yazmışsan. Kinosu haqqında məqalə yazıb. Ayşaqlar, baxın, kino haqqında məqalə yazıb və o kinodan da belə kadrlar veribdir qəzetində. Sonra burada məlumatlar var, şeirlər var həmçinində. Burada çox-çox məlumatlar var. Hə, deyəm, baxın, bana Nizami Gəncəvidən yazmışsan. Sonra həm balaca uşaqları nəzərə almışsan. Onlar üçün yazmışsan. Sonra Səmət Vurğunu. Əla, möhtəşəm. Bunlar hər əşi bir sənət əsərdir. Sizin yaradırın əsərdir. Bunları axırda yığıb saxlayacaq, sinifə qoyacaq. Bizim sinifin yaradırıdır. Bu da əla. Redaktorumu. Bəli. 12 fevral 2024. Əyləş Əminə, çox sağ ol səndə. Hə, sonra kimdə var uşaqlar? Gətirsin. Yusuf yazmışsan, gətir. Yazmamışsan. Gətir Məhəmməd Əli. Məhəmməd Əli. Kitabı Dədə Qorqud haqqında. Sən də dəftərə yazmışsan? Bəli. Hə, kitabı Dədə Qorqud haqqında yazmışsan? Bəli. Hə, yaxşı. Yaxşı Məhəmməd Əli. Sağ ol. Sonra uşaqlar kimdə var? Yoxdur başqa? Hə, indi bu qəzet hazırlayanların hamısını qiymətləndirəcəm. Əla, gəlin qəzet hazırlayanlara. Əlçərə sən hazırlamışsan, gətir. Hə, yox, sən bax. Mübariz İbrahimov haqqında. Aha, Mübariz. Qazeti yox, qazeti yazmasan burada. Hə. Başlayırsınız. Hə. Heç nə, səndə də yaxşıdır. Əla. Da Yusufun özü. Aha. Hə, yaxşı uşaqlar, gəlin qəzet tərtib edənləri alqışlayaq hamısını. Yavaş, yavaş. Sağ olun.